Salam dəyərli tələbələr, hər vaxtınız xeyir. Mənəm Rəhimət. İmtahandan sonra da sizləri tək qoymamışam. Bu gün 11 iyun 2023 tarixində keçirilən qəbul imtahanında olan informatikadan düşən sualları izah edəcəm. Bir əmr birini səycanlısınız, nəticələrinizi gözləyirsiniz. Bacardığım qədər sürətli və aydın şəkildə deyəcəm ki, sizdə darıxdırmayım, sizdə darıxdırmayım. Başlayaq indi birinci sualdan. Bütün sənədi seçdikdən sonra aşağıdakılardan hansılarla mətnin formatlaşdırılmasını bütünlüklə ləğv etmək olar? Mətn formatlaşdırmaq deyəndə onun rəngini tündləşdirmək, kursiv, altından xətt çəkmək, rəng vermək və s. başa düşülür. İndi bir-bir oxu oxuyaq görək hansılarla biz formatlaşdırmanı ləğv edə bilərik. Birincidə deyir ki, Home tabında Cut düyməsini klikləmək, sonra boş mətn sahəsində context menyunun Paste Options əlavə seçimlər əmirləri sahəsində Keep Text Only yalnız mətn saxla düyməsini klikləməkdir. Bəli, bu düzgün cavabdır. Niyə görə? Çünki məhz bu əmrin funksiyası yalnız mətnini saxla. Hər hansısa bir mətnin üzərində format varsa, həmin formatı təmizləyir, ancaq onun mətn kimi, yəni belə deyək də, simvolları sadəcə göstərir. Onun mətnini belə deyək aradan qaldırır. E, mən bunu göstərmək üçün seçirəm bax bunu. İndi control x edirəm, yeni bir sənət yaradıram. Bura control v edirəm. Baxın alt menyudan, paste-in alt menyusundan, burdan da görmək olar paste-in alt menyusun. Bu hissədən fikir verirsizsə, bax belə bir şey var, chip text only. Bu hissəyə vursam və ya belə deyək də, bunu ləğv edeyim, bunu ləğv edeyim. Baxın, gəldim home tabına, bu hissədən vururam nəyi? Keep text only. Bayaq ki fraqmentimiz nə idi? Qara idi, tünd idi. İndi is Calibri 11-dən daha çox Calibri yox, Times New Roman idi. Bu isə nəyidir? Həmin formatı təmizlədi. Deməli, nə etmək lazımdı? Bir də geriyə qaytarım, control Z eləyək. Əgər biz bir fraqmenti seçmişiksə, onun formatının təmizlənməsini istəyiriksə, onda paste-in bu hissədə Keep text only. Bax, bu əmri vursaq artıq format təmizlənmiş olacaq. Bunu da göstərimsə, yeni bir sənət yaradırıq və bu hissədə vursaq gördüyünüz kimi format təmizlənmiş oldu. Birinci doğrudur. O zaman birinciyini götürəcək. İkincisi nədir? Control X düymələri kombinasiyasına basmaq, daha sonra boş mətn sahəsində Control Alt V düymələri kombinasiyası ilə açılan Paste Special xüsusi əlavə etmə dialoq pəncerasından Pick cəmrini seçmək, OK düyməsini klikləmək. Add üstündə də bu hər hansısa bir fraqmentimizi şəkil formasında yapışdıracaq. Yəni bu formatı təmizləmir ki, mənim hansısa bir hissəmi fraqmenti kəsmişəmsə və ya kopyalamışamsa, onu şəkil kimi yapışdırır. Onu göstərim sizə. Məsələn yenə də elə birinci hissəni götürəcəm. İkinciyini götürüm elə bu dəfə də. İkinciyini götürdüm. Bunun dediyi kimi control x elədim. Yeni bir hissəyə gəldim. Gəldim home tabında paste hissəsində on dediyi kimi paste formasında. Fikir verin artıq bu şəkildə. Yəni bunun formatı təmizlənmədi ki bu şəkil formatına malik oldu. Demək ki bununla biz formatlaşdırmanı ləğv edə bilmirik. Geri qaytaraq control z eləyək. O zaman ikini silmək lazımdı. Yəni iki formatı təmizləmir. Üçdə deyir Control Escape düyməsinin kombinasiyası Escape ləğv etməkdir, amma qarışdırmayın, bu hansısa bir, belə deyək, formatlaşdırmanı ləğv etmir. Control Escape vursaq elə yenə start menyusu açılmış olacaq. Deməli 3 də bizə lazımdır. 3-ü dəsilirəm. Control X düymələr kombinasiyası basmaq. Sonra boş mətn sahəsində Control Alt V düyməsini vurub unformat the text, yəni formatlaşdırılmamış mətn əmrini seçməkdir. Bəli, bu tamamilə doğrudur. Elə dediyi kimi eləyirəm. Seçdim bunu, Control X-a vurdum. Yenə yeni bir sənədə gedəcəm mən bizdə də yeni bir sənədə gəldim. Control alt V-ni vurduqdan sonra burada belə bir şey var. Unformatted text, yəni formatlaşdırılmamış mətn. Bir dəfə vuran kimi gördüyünüz kimi qara rəng, yəni tündləşdirilmiş, format verdiyimiz mətn artıq ibtidai formaya, yəni Calibri Bold regular, sadə formaya dönmüş oldu. Demək ki, düzgün cavabımız nə oldu? 2 dənə bizdən seçim istəyirdi. 1 dörd olmuş oldu. Geriə qaytarım bunu, bəli. 1 4 sualın düzgün cavabı olmuş oldu. 5-ci də deyir ki, cut əmri vurduqdan sonra keep source formatting formatını saxla düyməsini klikləməklə. Əlbəttə biz hansısa bir hissədən əgər məlumatı götürmüşüksə, biz onun formatını saxlamaq istəyirsə, tutaq ki, budur düzdür, qırmızı deyeyim, daha yaxşı görəsiniz. Mən bunu control x və ya, e, fərq yoxdur, cut əmri ikisi də eyni şeydir. Bunu kəsəndən sonra gətirib bu hissəyə home tabından paste din Deməli, source formatting, yəni formatı saxlayım vurсам, necədirsə həmin hissənin formatını saxlayacam. Bu formatı təmizləyə bilməyəcək. Oldu. Deməli, birinci sualı bildik bu hissələrdə. Silim counterimizi dondurmasın. Deməli, nə qədər sənin dostum? Mhm. Don't save. Tamam, indi davam eləyə bilərik. 1, 4 sualın düzgün cavabı olmuş oldu. Gəldik 27-ci suala. Həcmi 2^24 bit olan məlumat neçə megabayt informasiyası üzündə saxlayır? Bunu canlı yayımların birində də sırf ilə bu ədədi verərək demişdim. Və həqiqətən də orada da mən megabayta çevirmişdim. Yəni bir növ şans əsəri deyək ki, bir-bir eynidir düşdü. Biz 2^24-ü biti megabayta çevirmək üçün bilirik ki, 2^23-ə bölmək lazımdır. Artıq hər biriniz bunu bilirsiniz. 24-dən də 23-ü çıxanda qalır 2^1, yəni 2 megabayt. Düzgün cavabımız məs buna görə B variantı olmuş olur. Megabayta çevirmək üçün bitdən 223-ə bölməliyik. Gəldik digər sualımıza. 28-ci sualla baxırıq. Kompüterlə şəbəkətə kabelə interface platası ilə, plata yox, platası ilə bir balaca sürətli yazmışam deyə. Ə, səhv olmuşdu. Eybi yox düzəltdim. Kompüterlər kabelə interfeys platası ilə birləşdirilir. Söhbət nədən gedir? Əlbəttə ki, şəbəkə platası və ya şəbəkə adapteri və ya şəbəkə kartı ilə vasitəsilə birləşdirir. Düzgün cavab C variantıdır. Yəni LAN portu var, həmin şəbəkə adapterində LAN portu vasitəsilə şəbəkə adapterinə hansısa bir kabeli qoşa bilərsiniz. Düzgün cavab C variantı oldu. 29 hansı xarici yaddaş qurğusudur? Xarici yaddaş qurğularından burda yalnız SSD-ni görürəm. Düzgün cavab C variantıdır. CMOS saat tarixi tənzimləyir, RAM əməli yaddaş, ROM daimi yaddaş, CPU da əmal edən qurğudur. Hard disk isə xarici yaddaş qurğularından biridir. 30-cu suala gəlirik. Periferiya qurğuları ilə əməliyyat sistemi arasında əlaqəni təmin edən proqram, bunu da dəfələrlə dedim. Hətta bundan əvvəlki son 6 saatlıq canlı yayımda bu sualı 2 dəfə təkrarlamışdım. 2 sualda, yəni 300 sual arasında 2 dəfə eyni sual düşmüşdü. Burada driverdir cavab. Bəli, periferiya qurğuları ilə əməliyyat sistemi arasında qarşılıqlı təmin edən məs driver proqramdır. Növbəti suala gələk. Biri bir maraqlı Excel sualı var idi. Funksiyanı hesablamaq tələb olunurdu bizdən. Burada sual belə idi. Mən sualın şərtini bir bacaca tənbəllik eləyib yazmamışam. Ya da desən aşağı hissəyə yazmışam. Bir dənə baxaq görək qeyd eləmişəmmi. Hə, düsturu var qeyd etmişəm, tənbəllik eləməmişəm, yazmışam. C1 xanasındakı düstur C3 xanasına köçürüldükdə C3 xanasında qiymət necə olar? Diqqət eləyin, haradan köçürürük? C1-dən C3-ə köçürürük. C1-dən C3-ə köçürərkən biz gördüyünüz kimi C-dən C-yə sütun artmır. Amma bu hissədəki 1-dən 3-ə gedənə qədər sətirlərimiz 2 vahid artacaq. Yazıram sətir + 2-yə qədər artmış olacaq. Onda C3-ə yazıram. Yəni bu C1-dəki düsturu köçürürüyəm. Aşağıdakı funksiyanın heç bir mənayəti yoxdur C2-dəki. Yəni bu bizə lazım deyil. Bunun üstündən xətt çəkirik. O bizi çaşdırmaq üçün verilmişdi. Yazıram bərabərdir. Bu hissədə A1 yoxdur. A-nı yazıram, amma bu biri 2 vahid qabağa aparmalıyam. Sətirlər 2 vahid qabağa getməlidir. Yazıram bura A3 üstə gəl. Bu hissədən if mötərizə açıram. Buradakı A1 də dəyişəcək. Olacaq bu hissədə A3, qeyd eləyirəm bunda. böyükdür bu hissədəki B Və B-nin qarşısında, yəni 2-nin qarşısında dollar olduğu üçün mən onu dəyişdirə bilmərəm. Yazıram elə dollar 2, vergül işarəsi. Buradakı A2, yəni A qalacaq, amma 2-ni 2 vahid qabağa aparacağıq, olacaq A4. Burdakı B qalacaq, amma biri də 2 vahid aparacağıq, olacaq B3. Mötərzəni bağlayıram üstəgəl 2. Siz indi ədədləri yerinə qoyub hesablamaq lazımdır. A3-ün qiyməti lazımdır bizə. A3 burada 7-dir. Bunun yerinə yazdıq 7, üstəgəl Burada ifin qiymətini necə hesablayırıq? Baxın bizə şərt verir. Deyir A3B2-dən böyükdürsə, doğru olarsa A4-ü götürəcəm. Yox, yanlış olarsa B3-ü götürəcəm. A3-ün qiyməti 7-dir hazırda. B2-nin qiyməti isə bu istədə 6-dır. Və diqqət eləyin, 7.6-dan böyükdürmü? Müəllim, bəli, böyükdür. 7.6-dan böyükdürsə, o zaman A4-ün qiymətini yaxındakını götürməliyik. Funksiya bunu tələb eləyir bizdən. Deməli, A4-ün A4 qiyməti nədir hazırda? A4-ün qiyməti 5-dir. Bir də deyirəm. 7.6-dan böyük olduğuna görə biz yaxındakını götürürük. Səhv olsa B3-ü götürəcəyik. A4-ün qiymətini götürürük, bu 5-dir. Yəni 7^5 və bir də fikr versənsə bu hissədə mötərizənin xaricində üstəgəl 2 var idi. Təbii biz o üstəgəl 2-ni də qeyd eləyirik. 12^2 cavab eləyirdi 14. Düzgün cavab E variantımız olmuş olur. Bir də deyirəm C1-dən C3-ə köçürən zaman sətirləri 2 vahid artdı. Biz buradakı funksiyanı C3-ə köçürəndə ancaq bu biri 3 elədim, buradakı biri 3 elədim. 2 dollardı deyə əldə etmədim ona. Dəyişə bilməz mütləqdir. Burada A2-ni elədim. A4-ü 2 vahid artırdım. B1 də oldu B3. -də üstə gəl 2-də sabitdir, dəyişmir. Sonusda da a^2. Buradakı a4, yəni 5^2 yazıb sualın cavabını tapmış oldu. Oldu. Gəldik növbəti sual 32-ci suala. Slayd obyektlərinə animasiya effektləri verilmişdir. Bu animasiyanın başlaması üçün aşağıdakılardan hansılardan istifadə edilə bilməz? Animasiyanın başlaması üçün wis previous özündən əvvəlki ilə ola bilər. Yəni 3 əlbəttə olur deyə götürmürəm. Daha belə eləyim, qarışdırmayasınız. Yəni bununla başlaya bilərik. Amma bizə deyir istifadə edə bilməz. Yəni 3-lə başlayə bilirik deyə 3-ü silirik. Klikləmə ilə də başlayə bilərik. Dördü də silirik. Bir də əvvəlkindən sonra da animasiya effekti verə bilərik. Bunlar üç dənəsi başlama formalarıdır. Əlbəttə bunlar olar bizdən edilə bilməzlər soruşur deyə biz sürətləri götürürük. Animasiya sürətləri fast, slow, medium. Bəli, bunlar animasiyanın başlama forması ola bilməz çünki bunlar sürətləri də animasiyanın. 1 2 5 düzgün cavabımız. Məs C variantı olmuş. Oldu. 33 təqdimat proqramı barədə hansı fikir doğrudur? Slayd obyektinə verilmiş animasiya Lentin Home tabından silinir. Yanlışdır. Bu elə Animation tabından silinir. Hər hansısa bir animasiya verməkdə silməkdir. Slaydların rəng sxemi Insert tabından verilir. Səhvdir. Rəng sxemi Design və View-dan verilə bilər. Təqdimatın hər bir slaydına müxtəlif aşağı sərlövhələr əlavə etmək mümkündür. Bu doğru fikirdir. Təqdimatdan silinmiş səbət ə, silinmiş slayd səbətə düşür. Əlbəttə çox mənasız bir cümlədir. PowerPoint-dən slayt silirsə, səhifə silirsə, niyə səbətə düşsün ki? Təqdimatın özün silsə isə səbətə düşər. Slaydın nömrələri slayt şoudan yerləşir, lentin nömrələmək üçün. Əlbəttə ki, yanlışdır, çünki nömrələmək bilirik ki, Insert tabından həyata keçirilir Slide Number əmri vasitəsilə. 34. Neyman arxitekturalı hər bir kompüter hansı hissələrdən ibarətdir? Çox danışmışam bu barədə, qısa deyəcəm ona görə. Mərkəzi və periferik hissələrdən ibarətdir Neyman arxitekturalı kompüterlər. 35 ikilik sayı sistemində verilmiş bu ədədi onluq sayı sisteminə çevirin. Mən də bunun sürətli yolunu demişdim ki, 2-nin qüvvətlərini sırayla yazın: 1, 2, 4, 8 və 16. Sıfırların üzərindən xətt çəkirik, birlərin üstündəkindən topluyub onluğa çevirdik. Yəni 16 + 8 + bu hissədə deməli 2 və cavabımız da olur nə? 24 bu hissədə, 2 də bu hissədə. Yəni cavabımız 26 olmuş olur. Düzgün cavab E variantı olur. Çox rahat bir sual idi. Gəldik 36-cı sualımıza. JPEG və PNG üçün ümumi olanları seçin, vektor təsvirləri saxlamaq üçündür, yanlışdır. Bunlar rasterdır. Fayl genişlənməsidir, doğrudur. Video fraqmentləri saxlayır, yanlışdır. Raster təsvirlərin genişlənməsidir bu. Qrafik fayllara aidddir, doğrudur. 4. Sıxılma üsullarından istifadə olunmur, istifadə olunur. Bunlar çox rahat sıxıla bilən təsvirlərin genişlənməsidir. Raster təsvirləri saxlamaq üçündür, doğrudur. İnternetdə geniş istifadə olunur, doğrudur. 2-ci, 4-cü, 6-cı, 7-ci fikirlər doğrudur. Məs buna görə düzgün cavabımız D variantı olmuş olur. Növbəti bir suala gəldik. Hər hansı internet resursunun identifikatoru, yəni bu formadadır. Bu identifikatorun hansı resursun ötürülməsi üçün istifadə olunan protokol göstərir. Hansı hissəsi? Məs protokolu göstərir. Qısası bu formadadır. Yəni ötürülmə dedikdə o dəqiqə tələbələr FTP götürür. Xeyr, bu URL ünvanıdır, URL ünvanıdır. Və burada protokolu göstərən ancaq bir dənə hissə ola bilər. O da bu hissədir, HTTP-dir. Deməli düzgün cavab burada B variantı olacaq. FTP nədir burada? FTP serverin adıdır. ftp.books.com. Yəni bu WWW internet xidmətinin adıdır. Oldu. Düzgün cavab burada təbii ki ən sol tərəfdəki olmalıdır. Protokol olmalıdır. Növbət sual sənəddən hansı görünüş rejimlərində səhifə kənarında xətt keç əsk olunmur? Outline struktur və Read mode görünüş rejimində xətt keç olmur. E, print layout-da hər iki xətt keç görsənir də, həm üfüqi, həm də şaquli xətt keç. Web layout-da və Draft-da isə yalnız üfüqi xətt keç görsənir də, amma bilirik ki, outline-da və read mode-da heç hansısa bir xətt keç görsənmir. Bu olsun outline görsənmir heç biri və view hissəsinə gəlib son olaraq da e, deməli read mode-a vursaq, bu da oxuma rejimidir, ona görə burada da görsənməyəcək. Gələy bu tərəfə. Deməli e, deyir Home lent tabında Alignment qrupundakı hansı əmirlər şaqili düzləndirmə əmirləridir? Burada əlbəttə müzakirəli sual deyil. Bəzi tələbələr burada deməli 2 ilə 3 arasında qalırlar. 2 səmləşməni bilirəm bir əmirdir. Düzdür, bəzi ədəbiyatlarda bunu şaquli, yuxarı-aşağı falan veriblər. Amma mənim fikrimcə Demin kitabında da baxdım mən, yəni daha əvvəl oxumuşdum. Amma orada şaquli düzləndirmə deyilən sırf bir cümlə görmədim. Amma əralda şaquli düzləndirmə deyəndə yuxarı, orta və aşağı doğru düzləndirmə, bu da 3-cüdür. Xanaların düzləndirilməsi. Ki bu Demin öz nəşrində, yəni Excel mövzusunun axırında olan testlərdə var idi bu sual. Məsələn, orada da elə bu fraqmenti verib cavabı da şaquli düzləndirmə götürmüşdülər. Yəni 3'dür. Zaten bunu belə də bir növ isbat eləyə bilərik. Excelə daxil olduqda bu hissədə alignment hissəsini açdıqda burada horizontal, bax bu formada və vertikal, yəni üfüqi şaquli deyək də, yuxarıdan, mərkəzdən, aşağıdan düzləndirmə var. Yəni burada bizim gördüyümüz burda kəmlər yoxdur bu hissədə bu, bu vertical text falan var amma bu yenə deyirəm nümunələşdirmə üçündür. Xana daxilində simvolların nəcür yazılması üçündür. Am bizdən sual onu soruşmur ki, e, ümumiyyətlə xanadakı məlumatları necə düzənləndirmək lazımdır? Yə, o alətdəki burdan yuxarıdan, aşağıdan və mərkəzdən düzənləndirmək olar. Tutaq ki, A yazmışam da düzdür. Hazırda aşağıdadır. Orta ya şaquli düzənləndirdim, yuxarıda düzənləndirdim. Bu şaqulüdür. Yox, bizə desəydi üfüqi, o zaman burdakı düymələr sola ortoya və sağa. Bu üfüqi idi, yuxarıdakı isə şaquli idi. Yəni burada düzgün cavabımız 3 olmuş olacaq. Verilənlər bazası nədir? Böyük informasiya massivlərinin saxlanılması əməli üçün proqramlar məcmusudur. Yanlışdır. Proqramlar məcmusu deyil. Verilənlərin toplanmasını, manipulyasiyasını dəstəkləyən interfeysdir. İnterfeys də demək Çox da düzgün ifadə deyil. Hər hansı predmet obyekti haqqında tətbiqi proqramlar məzmunusudur. Tətbiqi proqramlar məzmunu deyil, verilənlər bazası bir fayldır. Müəyyən qaydalar əsasında təşkil olunmuş. Hər hansı obyekt haqqında xarici yaddaşda saxlanılan qarşılıqlı əlaqələr verilənlər yığımdır. Bəli, bu fikir düzgün fikirdir, tam olaraq verilənlər bazasını ifadə edir. Növbəti sual 41-ci sualdır. Belə bir sualdır 41. Deyil göstərilən düymə nə üçün istifadə olunur? Burada qırmızı haşiyə almışam. Bu əlbəttə clear formatting, möhtəşəm ingiliscəmlə deyim. Bu əmr formatlaşdırmanı təmizləmək üçün istifadə olunandır. Yəni formatı silmək üçün. A variantında qrafik obyekti sənəddən silmək yanlışdır. B-də seçilmiş mətn fraqmentinin formatını silmək, bəli, bizim tam istədiyimiz düzgün cavab. Bax bu formadadır. Vurğulama effekti C variantında deyir. Bu C variantına aid olan bax budur, highlighter vurğulama effekti. Faqmenti sənətdən silmək üçün xüsusi bir düymə nəzərdə tutulmayıb. Mətn fraqmentini sənətdən ə, silmək üçün yəqin ki, ikidən hansısa bir variantı ola bilərsinki, deməli, ha, hə, bunukidə A, B, C, D, E variantını 2 dəfə yazmış. Yəni hə, bunu silin belə düzə lazım deyil. Aha, E variantında da deyir ki, seçilmiş mətn fraqmentinin rejistrını dəyişən, rejistri dəyişən düymədə D bu düymədir. Change case düyməsidir. Təbii ki, bu düzgün cavabımız deyil. Seçilmiş mətn fraqmentinin formatını silmək üçün Birinci sual. Şəkillə əsasən taskbarın xüsusiyyətlərinə aid doğru mülahizələri seçin. Gəlin biz bu tasklara baxaq görək burada nə baş verir. Locked task var. Yəni Azərbaycan dilində də vermişdi. Mən onu Azərbaycan dilində bir də e, screen eləmədim. Locked task bar o deməkdir ki, hazırda tapşırıqlar paneli aşağı kilidlənib. Belə deyək, kilidlənib. Yəni o tərpənmir. Harda darsam, o tərpənməyəcək, yerində qalacaq. Bu hissədə deyir ki, desktop modunda hazırda, yəni gizlədilməyib, hazırda task taskbar görünür. Ondan sonra tablet modunda off rejimindədir, yəni hazırda görünür, həm də desktop modunda gizlənilməyib belədir. 2 modda da gizlənilməyib. Task bar aşağıda görsənir bu yazılara görə. Hazırda deyir ki 100 small task bar buttons kiçik piktogramlardan istifadə et. Hazırda istifadə edilmir çünki off rejimindədir. Bir də bizdən lazım olanlar aşağı hissələridir. Task bar location on the screen, e, deməli ekranda task bar mövqeyi aşağı hissədir. Bir də ki task barın piktogramları ancaq task bar dolanda biz artıq onlar bir düymə altında birləşəcək. Oquya görə variantları. Burada hansıları uyğundur? Birincidə deyir ki, tapşırıqlar paneli ekranda durduğu mövqeyə bəlkədilir. Bəli, birincidə deyilən ifadə ilə budur. Lock the task var. Bir işarələdik. Tapşırıqlar paneli üzərində düymələrin ölçüləri kiçikdir. Yanlış deyir. Bu hissədə gördüyünüz kimi small yazılıb off rejimindədir. Deməli biz ikisini silməliyik. 2 İki aidd deyil. İktoqramların qruplaşdırılması tapşığı panelə üzərində yer çatmadıqda baş verir. Doğru, doğrudur. Bu hissədə, yəni tapşırıqlar paneli full dolanda, biz artıq onları combine, qruplaşdırmağa başlayacağıq. Oldu? Deməli, üçüncü fikirdə doğrudur. Yer çatmadıqda onlar qruplaşdırılacaq. Tapşırıq paneli ekran aşağı hissəsindədir. Bəli, bottom yazılıb bu hissədə aşağı deməkdir. O zaman 4-ü də götürürük. Uyğun pəncərələrin bir düymədə qruplaşdırılması e, baş vermir bir saniyə 1 3 4 əslində yəni burada düzgün deyil çünki 1 düymə altında baş verir hazırda çünki bir yerdən sonra artıq 1 düymə altında baş verəcəkdi ona görə bu fikri də doğru götürmək olmaz uyğun pəncərələr 1 düymə altında qruplaşdırılacaq ona görə 5-ci fikirdə düzgün deyil Tapşırıq paneli ekranın yuxarı hissəsində yerləşir. Bu yanlış, aşağı hissəsində. Tapşırıq paneli üzərində düymələrin ölçüsü kiçik deyil. Bu doğru fikirdir. Dedik ki, bu hissədəki small hissəsində, yəni passivdir. O deməkdir ki, istifadə olunmur. Cavab olacaq 1 3 4 7. 1 3 4 7 daha da var. 1 3 4 7 məsəl B variantında var. Formada düzgün cavabı götürmək lazımdır, i-dir. Gəldik bir növbəti suala. PowerPoint sualı, nə maraqlı sualdır əslində. PowerPoint yox, Windows sualdı bu. Bir tərəbə C foto şəhərlər Bakı qovluğunda iş görürdü. Sonra kataloq ağacında bir səviyyəyə geri qaydır. Bir səviyyəyə geri getmək bizə nə deməkdir? Baxın şəhərlər qovluğuna geri qayıtmaq deməkdir. Yəni biz hazırda Bakı qovluğundan çıxırıq, qayıdırıq şəhərlərə. Onda belə olur da C bu hissədə foto, daha sonra bir dənə də silə şəhərlər, bir səviyyəyə geri qayıtmaq demək hazırda şəhərlər qovluğunun içindəyik. Dəhich geriyə qaydaraq Sumqayıt altqovluğuna daxil olur. Deməli şəhərlər qovluğunun içərisində həm Bakı var imiş əvvəlcədən, həm də Sumqayıt altqovluğu var imiş. Şəhərlərdən onda daxil oluram Sumqayıt qovluğuna. Həmin qovluqdan Sumqayıt qovluğunun daxilindən Foto15, deməli biz JPG faylını silirik. Dəhich onda faylın adı nədir? Bu qədər ilə faylın adını yazım da məsəl üçün. C foto şəhərlər Sumqayıt foto15 jpg. Bu variantında doğru deyil, çünki Sumqayıt yaddan çıxarıb Bu P variantında Bakı yazılıb. Xeyrəsində biz Bakıdan bir geri səviyyə getməlidik. Bakı olmamalı idi orada. C foto şəhərlər Bakı yazılıb. Yanlışdır. C foto şəhərlər Sumqayıt foto 15 jpg mənim axtardığım cavab elə budur D variantı. C foto Sumqayıt foto 15 jpg-a yanlışdır. Çünki biz bir səviyyə geri qaydırırıq. Yəni burada Bakıdan şəhərlər qovluğunun daxilinə getmiş oluruq. Oldu. Bakı qovluğundan çıxırıq şəhərlərə qaydırırıq. Deməli C foto şəhərlər şəhərlərin içərisində Sumqayıt adlı qovluğu var imiş və onun da daxilində foto 15 jpg. Düzgün cavab D variantı. 44-cü sual elektron hökumətin əsas prinsiplərinə aidd deyil. Çox da asan sualdır, çünki oxuyan kimi zaten başa düşürsüz ki, bunlar müsbət bir şey deyil, aid olmaz bunlar. Deməli nələr? Deməcə uzus qanunvericinin tələblərinə riayət olunması əlbəttə ki, aiddir. Ona görə bilisirəm. Aidd deyil soruşur. Sənədlərin kağız daşıyıcılar şəklində saxlanması aiddir. Çünki adı üstündə elektron hökumət. Hər şey rəqəmsal formada ə, çalışırlar ki, deməli elektron hökumətdə həyata keçirsinlər bütün məlumatları saxlasınlar. İstifadəçilərə sənədlərin uzun müddət ərzində hazırlanıb təhfil verilməsi. Əksinə, daha sürətli vermək üçün Deməli, elektron hökumətdən istifadə olunur. Yəni 2-nə 3 aid deyil. Dövlət qurumları arasında səlahiyyət və məsuliyyət bölgüsü, təbii elektron hökumətin tərkib hissələrindən biri dövlət qurumları arasında, deməli, bölğünü düzgün aparmaqdır. Və son olaraq da işçilərə əmək haqqının vaxtında verilməsinin təmin edilməsi bunun hər hansı elektron hökumətlə aidiyyəti yoxdur. Yəni bu məntiqsiz bir cümlədə əssində bunun elektron hökumətə aidiyyəti var. 2, 3, 5. Ona görə düzgün cavabımız D variantımız olmuş olacaq. 45-ci suala gəldik. Aşağıdakı fraqment hansı növ qrupuna aidd? Mən o fraqmenti hazırdam idi. Bu hissədə sizə kəsib göstərəcəm. Söhbət bu hissədən gedirdi. Bax burdan. Buranı kəsib qoymuşdurlar. Cavab variantına Ay indi mən bir də bunu da atdım, yadımdan çıxmamış nə qədər. Bəli, bu hissəni kəsib atmışdılar və deyirdilər ki, bu hansı lent qrupuna aiddir? Təbii ki, çox rahat da sual idi məncə, çünki canlı yayımlarda kifayət qədər biz bunu müzakirə etmişdik sizlərlə lent tabların. Bu paraqraf qrupuna aiddir. Home tabının paraqraf lent qrupundan verilmiş bir fraqment idi. Cavab doğru eləminə məs ona görə A variantı. 46 verilənlər bazasının modellərini təyin edin. Verilənlər bazasının iyerarxik şəbəkə və obyekt yönlü modelləri burada görürəm mən. Amma ki relasiya modelinin adını çəkməyibdir. Zaten onu da götürməyəcək, yoxdur. 1 2 4 sualın düzgün cavabı olar. Modul və ardıcıl deyilən 1 biz model keçməmişik. 47 hansı hallarda faal mübadilə bufferinə düşmür? Faal mübadilə bufferinə düşməsi üçün ya kat olmalıdır. Yəni biz bu birisilirik, deyir düşmə, nə vaxt düşmür. Bir eliyəndə düşür. Deyir də kopyə eliyəndə düşür oldu. Qalan məsələn, burada deyir File Explorer-də faylı sürüşləyib digər qovluq üzərində buraxdıqda. Əlbəttə ki, bu zaman düşməz. ikini götürəcəm. Ctrl+V düyməsini bəzən tələbələr bunda götürür düzgün cavab kimi. Xeyr, Ctrl+C edəndə mübadilə buferinə düşür. Ctrl+V edəndə sadəcə yapışdırırıq biz onu, hansısa bir hissəyə. Yəni yalnız Ctrl+V ni etsəm o mübadilə buferinə düşməz. Buna görə üçünü də götürəcəm mən. Və ondan sonra bir də 5-də sent do əmri vasitəsilə icra edilirdikdə, i̇şte, xeyr, sent do ilə də göndər deməkdir. Mübadilə buferinə düşmədən bir hansısa bir fəali, məsələn, bulutla göndərə bilərik və sair kimi göndərə bilərik. Oldu, yəni 205 eləyəndə biz mübadilə buferindən istifadə etmirik. Gəldik 48-ci suala. Verilmiş cədvəl fraqmentinə əsasən A6 xanasının qiymətini təyin edin. Burada deyir A1 C3 diapazonunda olan product funksiyası. 10 deyir. Nə deməkdir bu? Hasil deməkdir. Yəni vurma. A1 C3-dəkiləri vurur bir-birinə, sonra A5-i, sonra C5-i vurur bir-birinə. Nə deyirsə mən də de onu eləyəcəm əlbəttə ki. A1 C3 diapazonunu əvvəlcə qeyd edirəm bu hissədən. A1-dən məs C3-ə qədər. Oldu? Formada qeyd eləyirəm. E A1 C3 deyib mən də şeyə götürürəm i D-ni götürürəm 1 saniyə A1 C3 A1-dən C3-ə qədər bax buradadır oldu Burda nəyə diqqət eləmək lazımdır? Ədədləri götürməli. Tru ədəd deyil, mətndir. Kitab bu hissədə mətndir. False mətndir. Fact da qabanda bərabərdir yoxdur deyə bu funksiya saymır. Bu da mətndir. Ona görə bunu da silirik. Burda ədədlərimiz 2-dir, 3-dür və 5-dir. Yəni bunları bir-birinə vururuq. 2 * 3 * 5. Bu oldu ABC3 diapazonu. Dalıca biz A5-ə vurmalıyıq. A5-in qiyməti hazırda 2-dir. Yəni əlavə olaraq 2-yə vuracağam. Bir də vuracağam C5-in qiymətinə. C5 də bu hissədə 5-dir isə bunları bir-birinə vurduq, cavab çıxır. 2 3 6 5-ə vuran da 30, 2-yə vuran da 60, 5-ə də vuran da 300. Deməli düzgün cavabımız nə oldu? 300 olmuş oldu. Mətnləri sildik, dırnaqda da 2 yazılıbdı, bunu da silirik. Faktda diqqətli olun, bərabərdir yoxdur. Ona görə biz onu hesablamayacağıq. Axırda qaldı 2 3 5 burdan, aşağıda A5B, 2 C5-də 5-dir. Bunlar bir-birinə vuran da cavab 300 eləmiş olar. Və gəldik alqoritm sualına. Əbidə sonuncu sualımız qalır bundan sonra. Rahat bir alqoritmi idi. Deyir A-nın qiyməti 150, B-nin 100 qiyməti olduqda A dəyişəninin qiyməti hansı olar? Ortada kiçikdə riyaziyyatdan elə bilirik ki, bir-birindən fərqlidir işarəsidir. A-nın yerinə aparıb qoyuruq bu hissədə 150, B-nin yerinə isə qoyuruq 100. 150 100-dən fərqlidirmi? Hə, deyib aşağı hissəyə gəlirik. Deyir B A-dan bu hissədə e, böyükdür. A-nın qiymətini 150 demişəm, B-nin qiymətini 100 demişəm. Bu hissədə indi mən sizə sual verim yaxınlaşdıra bilərəm biraz da çünki artıq a-nın b-nin qiymətlərini bildik. İndi mən sizə sual verirəm 100 150-dən böyükdürmü? Yox deyirsiniz əlbəttə müəllim. Yox deyirsinizsə gəlirsiz burada a-dan. Yəni 150-dən b-ni, yəni 100-ü çıxırsınız. A-nın təzə qiyməti nə oldu? A-nın təzə qiyməti 50 oldu. O zaman burdan qeyd eləyirəm a-nın təzə qiyməti oldu 50. Aşağı hissədən gəldik. Görürsüz ki, xətt bizə aparır yenidən bu hissədə şərtin yoxlanılmasına. O zaman biz bu şərti yoxlayırıqsa, bura qədər olanları silirik, b-nin qiymətini yaddaqda saxlayın 100 idi. A-nın qiyməti isə təzə qiyməti 50-dir. Ondan sonra gəlirik bu hissəyə. Əslində bura mantiqi yanaşsa cavabı zaten indi də görə bilərsiniz 50 oldu. Onda biz hesablayaq. A-nın qiyməti 50-dir, B-nin qiyməti 100-dür. Deməli 50 100-dən fərqlidirmi? Bəli. Aşağıda 50 yazırsınız, B-yə də 100 yazırsınız. 150-dən böyükdürümü? Hə. 150-dən böyükdür. Həqolu ilə gəlib bu hissədə 100-dən çıxırsınız 50-ni. B-nin də qiyməti oldu bu dəfə 50. B-nin də qiymətini yazdıq 50. Mənə həyat dövür sona çatır. Gəlirik bu hissəyə. Buranı da silim təz Deməli B-nin də qiyməti 50, A-nın da qiyməti 50. Sualı üz-üzə belə verirsiz. Bu ikisi bir-birindən fərqlidirmi? Hazırda hər ikisi 50-dir. Əlbəttə də yox. 50-dən fərqli deyir. Yoxlanıb gəlib çapda A-nın qiymətini yazırsınız. Çapda A-nın qiyməti məsəl 50 çıxmış olacaq. Ona görə cavab olur burada 50. Belə 10-cu sual. Uyğunluğunu müəyyən edin. Sistem proqramları aiddir. Kompyuterin resurslarının idarə olunmasında istifadə olunur sistem proqramları və bu hissədə tətbiqi proqramlar üçün işləmə mühitinin yaradılmasında. Yəni birinci suala A və Y uyğundur. Birinci bənddə tətbiqi proqramlar müəyyən silv məsələlərinin həllində istifadə olunur və konkret işlərin həllində lazım olur bizə. Ona görə burda B və C uyğundur. On dəfə bu beyinə sənin tərəfin bəlkə bir 10 dəfə, 15 dəfə canlı yayımlarda demişəm. Müxtəlif proqram məhsullarının yaradılmasında da proqram yaradan məhsullar əlbəttə instrumental proqram vasitələridir. Buna da uyğundur də. Deməli 1-ə a, 2-yə b, -si, 3-ə də d uyğun olmuş olar. Oldu. Daha da gene izahat verə bilərdim, amma məncə sizə sualların cavabları və qısa lakinik şəkildə izahı lazım idi deyə sürətli bir formada vermiş oldum. Ümid edirəm ki, hər birinizin nəticələri yaxşı olar. Bu videonun altına da siz neçə bal toplamısınız, daha doğrusu təxminən nə qədər yazmısınız, sualların izahına baxdıqdan sonra qeyd eləyə bilərsiniz. Hər birinizə uğurlar, ixtisas seçimində görüşənədək, özünüzə yaxşı baxın.